Bugünün əsas gündəm mövzusu Azərbaycanın 5 erməni terrorçusunu qaytarmasıdır. Onlar niyə təhvil verildi? Qarşılığında nə alındı? Erməni əsirlər qatı canilərdir. Əgər bundan öncə Azərbaycan yalnız yüngül cinayət işləmiş və cəmi 6 aylıq həbs cəzasına məhkum edilmiş, yaxud da sərhədi azaraq keçmiş erməni əsirləri təhvil vermişdirsə, ötən gün qatı cinayətkarlar təhvil verildi. Qaytarılan erməni terrorçular Mels Ambardanyan, Rafik Karapetyan, Jora Manukyan, Ofsep Manukyan və Sedrak Sagamonyandı. Bu şəxslərdən üçü Karapetyan Rafik Robertovic, Sagamonyan Sedrak Samvelovic, Ambardanyan Mels Karapetovicin cinayət işi üzrə məhkəmə Azad Məcidovun sədirliyi ilə Ağır Cinayətlər Məhkəməsində aparılıb. Onlar, qabaqcadan əlbir olan bir qrup şəxs və ya mütəşəkkil dəstə tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə və mütəşəkkil dəstə tərəfindən qanunsuz olaraq silah, onun komplekt hissələri, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, saxlama, daşıma və gəzdirmə maddələri ilə suçlu biliniblər. 23 iyul 2021-ci ildə barələrində 6 il müddətinə həbs qərarı verilib. 4-cü terrorçu Manukyan Ofsep Robertovicin cinayət işi Hakim Faiq Qəniyevin sədirliyi ilə Ağır Cinayətlər Məhkəməsində sübut olunub. O da Cinayət Məcəlləsinin 228.3-cü və 318.2-ci maddələri ilə təqsirli bilinib. 29 iyul tarixində barəsində hökum verilib 6 il cəza alıb. Nəhayət 5-ci terrorçu Manukyan Jora Vaneyoviçin cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Eldar İsmailovun sədirliyi ilə baxılıb. O da digər 4 terrorçu kimi Cinayət Məcəlləsinin 228.3-cü və 318.2-ci maddələri ilə təqsirli bilinib, 22 iyulda barəsində 6 il həbs cəzası çıxarılıb. Göründüyü kimi bu 5 şəxsin hər biri terrorçu, qanunsuz silahlı birləşmə üzvüdür. Bəs rəsmi Bakı bu şəxsləri niyə verdi? Bir neçə gün öncə Qarabağda erməni terrorçularının Azərbaycan əskərini şəhid etməsi və cavablarını almasının ardınca 5 terrorçunun təhvil verilməsi ciddi bir anlaşmadan xəbər verir. Ehtimal olunur ki, Azərbaycan bunun qarşılığında ya mina xəritəsi, ya Qarabağdakı erməni terrorçularının tam çıxarılması və yaxud Zəngəzur dəhlizi ilə bağlı İrəvanın razılığını alıb. Bu üç ehtimalın birlikdə olması da mümkündür. Rusiyalı tanınmış ekspert Oleq Kuznetsov da məsələyə bu cür yanaşıb. O hesab edir ki, Azərbaycan danışıqlarda uğurlu nəticəyə ümid etməsəydi, 5 terrorçunu geri verməzdi. Rusiyalı politoloqun fikrincə Moskvada keçiriləcək baş nazir müavinlərindən iclas ərəfəsində 5 erməni terrorçunun geri qaytarılması Ermənistana verilən avansdır. Çox güman ki, bu görüşdə konkret sənəd imzalanacaq və bu sənəddə Naxçıvan dəhlizi hansısa formada əks olunacaq. Terrorçuların geri qaytarılması ərəfəsində sərhəddə yerləşən Ağdağ dağında Rus sülh məramlarının geri çəkilməsi və dağın Azərbaycan ordusunun tam nəzarətinə keçməsi də diqqət çəkir. Bu dağ Zəngəzurun böyük hissəsinə nəzarət imkanları yaradır və bu da danışıqlarda Azərbaycanın mövqeyini gücləndirir. Ən maraqlı məqamlardan biri isə əsirlərin qaytarılmasında Rusiya sülh məramlarının indiki komandanı Gennadi Anaşkinin deyil, keçmiş komandan Rüstəm Muradovun vasitəçi olmasıdır. Bir çox politoloq hesab edir ki, Rüstəm Muradovun bu prosesdə iştirakı əsirlərin qaytarılması danışıqlarının Rus sülh məramları səviyyəsində deyil, Kreml səviyyəsində həll olunduğunu təsdiqləyən faktdır. Bunun əsasında isə indiyə qədər aparılan üç tərəfli danışıqlarda sıçrayış sayıla biləcək irəliləyişin olması dayanır. Moskvada üç tərəfli danışıqlar, terrorçuların qaytarılması və Ağdağın Azərbaycan ordusunun tam nəzarətinə keçməsi fonunda Dövlət Təhlükəsizliyi Xidmətinin rəhbəri Əlin Ağıyevin, Qırmızı Xaç Komitəsinin vice-prezidenti Jil Karboniyanın rəhbərlik etdiyi nümayəndə heyəti ilə görüşündə regionda hökm sürən yeni reallıqların nəzərə alınmasını tövsiyə etməsi və erməni ekspertlərin dırnaqarası narahatlığı ilə müşahidə olunur.
Əlin Ağıyev Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələrinin Azərbaycan ərazisində müvəqqəti yerləşən Rusiya sülhməramlı qüvvələrinin nəzarəti altında olan bölgələrə səfərlərinin Ermənistanın deyil, yalnız Azərbaycanın ərazisindən istifadə edilməklə mümkün olduğunu deyib. Erməni ekspertlər Azərbaycanın güc strukturu rəhbərinin bu fikirlərini tələb kimi qiymətləndirib və bunun icra ediləcəyindən ciddi narahatlıq ifadə ediblər. Belə ki, artıq Azərbaycanın öz ərazisində suveren haqlarını tam bərpası istiqamətində əhəmiyyətli addımlar atmasını Ermənistanın 30 illik siyasətinin tam iflası olaraq görürlər. Ehtimal olunur ki, bu da Azərbaycanın danışıqlardakı şərtlərindən biridir.